Hər kəs salam dostlar, mən Abdullah, yanımda Səməd. Xoş gəlmisən bura, necəsən? Xoş gördük qardaşım. Necəsən, nə var nə yox. Şükür, yaxşıyıq bura. Səmədi tanımayanlar varsa, Səmədin TikTok hesabını qoyaram. Sehirbazdır və YouTube-da çəkir. YouTube-onu da qoyacağam və Səmədlə video çəkmişik. Bu videodan sonra Səmədlə çəkdiyimiz videoya gedib izləyə bilərsiniz. Evet. Sonuna qoyacağam. Maraqlı videodur. Bu gün bilirsiniz, çoxdandır yoxam. YouTube'a qayıtdım bura artıq. Şükür İnşallah. qayıda bildim. İnşallah davamlı YouTube çəkəcəm. səni gözləyir. Həqiqətən YouTube-un Ən bomba əfsanəsi kanalı sən. bəli. Ən bomba kanalı bizi Azərbaycan YouTube-u. Nəysə, zarafat bir yana. Bu gün sehirbazı yanıma aldım. Dedim, mən də sehir göstərirəm, sən də sehir göstərsən. Bu gün dedim Azərbaycanlı sehirbazla gəlim fokus göstər. Bəli. Buyur, nələrim var bu gün? İkimiz bir yerdə möhtəşəm sehirlər sizlərə göstərəcəyik. Amma Ya, bəyənin, ilk öncə kanala abunə olun. ilk öncə Abdullah sən hədiyyən. Aha. Nə hədiyyə bura? Sən nə içərsən bu videodan sonra? Zol da Allah bu. Öpürəm də, bura çox sağ ol ki, öpüm səni. Onda buyur, başla. Bu kiçik bir şou idi məncə, amma heç kiçik deməliyik, prosta ki. Bu sehirimizin adı sehirbazın qırmızı topu daima cibinə gedər. Sehirbaz bir top götürər, top yoxa çıxar və dediyim kimi sehirbazın cibindən çıxar. Ora yox oldu bu. Yanında Bir də baxıram, ey Hansı Allah. əlimdə olduğunu sən deyəcəksən. Yaxşı, baxın. Hansı əlimdə olduğunu səndən, hansı əlimdə Göründü də bəli. görsən də, hə? Amma görsənə bir top deyil. Bir əlində bir top var, amma bu da qırmızı deyil. Çünki ən başda dediyim kimi sehirbazın qırmızı topu daima cibinə gedər. Heç nə də yox da top var da, yəni bunda da heç nə yoxdur. Necə yeyirsən burada bunu sən? Heç özüm də bilmirəm bu sehirlər necə olur. Keç başqasını elə görək. Biz bir dənə kartla davam edirik inşallah. Mən də göstərdim bu arada. Abdullah, mən həmişə kartla sehirlər göstərmişəm. Amma Ay, bu nə səfər qəşəng əlimdə şəkillərdir. kart yox, şəkilləri var. Aha. Amma bir sehirbazsızsa kartı da şəkil eləmək mümkündür. Uyda. Buradan özü də getdi. Abi, bir dənə baxın, yoxdur heç nə. Kartlar da var, bicycle kartlar da. Mükəmməl. Qarşımızda əsl sehirbaz. Bizi cındırzadı. Başa düşürəm. Niyə elə deyirsən ki? Bilmirəm Abdullah sən nəsən. Yaxşı. Təbii ki, zarafatdır. Zarafat Abdullah eləyir. mənim dostumdur, qardaşımdır. Gəl buyur, başqa nəyin var? Abdullah, bu sehir hələ bir sehirdir ki, Kartlara keçdik bu arada. şok olacaqsın. Niyə? Çünki sehirbazlar normalda bir kart seçdilər və o kartı əlləri ilə taparlar. Aha. Amma bu səfər mən karta toxunmadan sənin seçmiş olduğun kartı tapacağam. Necə? Bir dənə kart götür. Olsun bu. Bax kart var. Və mən baxmayacağam. Və həmin Buyur. kartı böləcəm, Qoy. bağlayacağam. Su. Bağla. Bağla. Və açıq bir şəkildə masaya qoyacağam. Aha. Və heç bir toxunuş olmadan həmin kartı mən tapacağam. Allah geri getsəniz onu. Seçmiş olduğum Həmin kart. kartlar. Və göstərim ki, kartların hamısı da müxtəlif kartlardır. Sözüm yoxdur. Ola bilməz. Sözüm yoxdur. Buyur, brat, deyir kartlar lazımdır, kartlar verdim. Oraya. İndi isə müxtəlif kartlar olduğunu hər kəsə göstərirəm Yəni dəstəni mən gətirmişəm. və qatışdırıram. Aha. Alınmadı, amma olsun. Bir dənə yerdə dayan dinən mənə. Dayan. Bax kartı var. İzlə, izlə, elə göstər. Al. Gördünüz kartı. Hə. Kartı dəstənin ortasına qoyuram. Seçmiş olduğunuz kartı artıq siz gördünüz. Amma mən bilmirəm nə olduğunu. Mənim burada şüşədən bir qutum var. Aha, ver baxın. Bax. Qutudur, həqiqətən qutudur. Belə göstərim sizə də. İçi boş qutudur. Buyur, brat. Amma seçmiş olduğunuz kart budur. Heç nə, həqiqətən boş qutu taban. Görürsüz. Arxalı qabaqda Kəsərsən. göstərmişdim. Niyə? Hani kəsərsən də bu şey çox dayananda bir sehirin miqdarı var. Bunlar ki sənin montajına qalır. De, danışırdım axı xiyar. Nəysə. Gəl belə eləyək Səməd. Sən bayaq mənə fokus göstərdin. Bəli. Dəstəni də göstərmişdin. Yenə də göstərək izləyənlər baxsın ki, bildiyimiz bicycle kartdır. Yəni gəl Adi belə bir bicycle. şey eləyək. Bəli. Gəl istədiyin yerdə bu kartlardan birində mənə dayan deyəcəksən. Tamam. Bax getdik. 3 2 1. Dayan. Burada. Götür Bəli. karta bax, izləyicilərə göstər. Mən baxmıram həqiqətən. Baxın kart. Aha, qoy. Getdi. İndi özün hürr iradənlə mənə bir dənə rəqəm denə. 1-dən 52-yə qədər bilirsiniz 52 kart var dəstəmdə. Buyur. 9. 9. Düzdürmü? Bax. Gəl 9-un dəstəni də qarışdırıram bayaqdan. Bax 1 2 3 4 5 6 7 8 desən Valenti idi məsələn. Düzdür? Sən nə dedin? 9. 10 desən tamamilə başqa kart idi. Demək ki 5-dir. Göstər. 5 xat. Qərbəsi bir sən nədir? Qoy. Həqiqətən bir sehrbazı təəccübləndirdin sən. Bax. Görsən artıq kart dəstənin ortasında bir yerdə, düzdür? Dəstəni alıb hətta bir neçə dəfə qarışdıracağam, görsən. Dağıldı dəstə bütün. Gördüm, Həyəcanlandım. qarışdırdım. Amma bax sadəcə bax. Bunu etdiyim anda sənin seçmiş olduğun kart keçəcək alta. Qəribəsi bir sən nədir? Bax videonu heç kəsib eləməyəcəm. Sadəcə diqqətlə bax. Bu hərəkət etdiyim anda bütün kartlar artıq 5 xaçdır. Kart axı mən sənə verdim. Necə ola bilər? Bax. Görsən bütün kartlar artıq 5 xasdır. Görsən. Bu niyə? Olsun hipnoza Ola bilər. Bir də hipnozun bir dənə bir dənə kart versin ola bilər. Gəl belə eləyək, bax. Bilsən niyə o oldu? Çünki həqiqətən baxın, bu hərəkəti etdiyim anda artıq bütün dəstəni siz bax düzəldək. Artıq bütün dəstəni olduğu kimi görəcəksiniz. Bütün kartları bu şəkildə göstərə bilərəm. Buyur. Sən bicycle. Super. Çox sağ ol. Mən indiyənəcən belə bir möhtəşəm sehir izləməmişdim. Maraqlı idi. Çox gözəl. Həqiqətən. Bax, gəl belə bir şey deyək. Bax, mən pis sehrindən bilirsən ki, doymaram. Dəstəni görsən fərqli kartlardır. Həqiqətən fərqli kartlardır. Bəli. Və dəstəni biraz qarışdıracağam. Düzdür? Artıq bu dəstənin içindən sən bir dənə kart seçəcəksən, özün seçəcəksən, mən seçməyəcəm. Tamam. Bax, həqiqətən anlaşmamız falan yoxdur. Bir kartı götür, izləyicilərə göstər. Baxın, Göstərdin. gördük. Qoy. Bax. Bu kartdan, bu dəstə sənin dəstəndir bu arada, Bəli, düzdür? mən verdim bu dəqiqə Hə. buna. Bunu mən gətirmişdim, ordadır. Onu göstər, şey eləməsinlər ki. Hansı dəstə? Odur, elə o idi də, o birisi, ikinci o göydü. Qırmızı, hə, göstər bax, bicycle-ında onu mən gətirmişdim. Bunu amma Səməd verib, həqiqətən Səməd verib. Gəl belə eləyək Səməd. Kartını özün bilirsən. Mən görməmişəm kartı. Biz görmüşük. Gəl belə eləyək. Bax, kartın üstədir. İstəyirsən bax. Gördün? Gördüm. Budur. Bax, kartı yavaş bir şəkildə alıb atacağam dəstənin ortasına. Gördün? Artıq kartın dəstənin ortasında. Dəstəni biraz qarışdıracağam. Düzdür? Hətta alıb bir dəfə də belə qarışdıracağam. Hətta bu şəkildə də keçəcəm. Və həqiqətən nə üstdə, nə də altda sənin kartın yoxdur. Düzdür? Bunlar deyil. Düzdür. Hətta bax, göründükləri üçün bu ikisini də dəstənin ortasına bir yerə atıram. Düzdürmü? Bax, diqqətlə qulaq asın. Sadəcə bir hərəkətlə sənin kartını dəstənin üstünə gətirə bilərdim, amma olmadı. Düzdür? O deyil. Bu deyil. Bax, bu deyil. Amma gəl belə eləyək, bax. Sadəcə xəyal et ki, artıq bu kart sənin kartındır və tut. Düz tut. Aa, bir dəqiqə, bu necə ola bilər kart dəyişsin havada? Yəni məsələn, Necə oldu bu? gəl hətta belə bir şey eləyək. Bax, kartı görürsüz. Götürürəm, atıram Diqqətli də dəstənin ortasına, düzdür? Artıq kart həqiqətən dəstənin ortasında bir yerdədir. Hətta üstdə 6 kərpic, onun altında 10 qırmızı ürək, onun da altında kral pik, xaç, düzdür? Gəl belə eləyək. Bax, sadəcə hiss et ki, bax, bu şəkildə etdiyim anda sənin kartın üstə gəlsin. Bax, yenə deyirəm, bax, kartımı görürsən, düzdürmü? Tut, hətta hə, tut. Və görürsən, itələ, özün itələ. Və özü itələdi. Sadəcə bir hərəkətlə artıq kartın üstə gəlmədi, ola bilər. Gəl belə eləyək, sadəcə bir hərəkətlə üstə yenə gəlmədi. Fərqli kartdır, bu da bayaqçı idi. Gəl belə eləyək. Aha, bizim dəstəmizin üstü buraydı. Bir dənə buradakı karta bax. Özün Necə ola bilər? itələmişdin ortasına. Videoda da Baxım görək. görüm bəlkə 2-3 dənə 3 var burada. Yox, brat, bir dənədir. Kart sənin dəstəndir. Nə tək 3 dənə ola Sənin nə bilər var amma. ki? Sənin nə var? Orada 3 var idi. Hə, Üç kərpiç bu kərpiç. bax. Bu Bir dənə kərpiç. 3 var həqiqətən. Mən vermişəm. Dedim birdən çaktırmadan bir dənə kart əlində belə 3 dənə atar qoyaram. Hə. Amma həqiqətən kartımızda heç bir hiylə zadı yoxdur. Standart bicycle dəstəsidir. Bəli. Həqiqətən Məncə möhtəşəm. qəşəngdir. Sən də Bəyəndim. möhtəşəm idin. Çox qəşəng. İki sehirbaz bir arada. Belə videoların davamını istəyirsinizsə, bax bu videoya həqiqətən kişi söz verirəm. Gəlişimə görə 300 like gəlsə ya da 333 like gəlsə və ondan üstü. 333 də biraz. Gəlsə, bax Səmədi də götürürəm. Çıxırıq şəhərə, bax deyirəm. Çıxırıq izləyicilərə. Məsələn, bax küçədə gördüyümüz bir insanlara fokus göstəririk və atacağıq YouTube-a. Bax sözüm söz. Əsnədim mən Dedim. o. Heç olmaz da əslində ki. Bizim video səmimi video. Bax, kanalımıza gəlmisən, səmimiyik. Dediyim kimi video bitir ola neyniysən bir deyəndə. Video artıq bitir. Səmədin videosu ekranda çıxacaq. Çıxmasa belə kanalını qoya bilsəm qoyacağam. Gedib Gelin Səmədin izləyin. videosunu izləyin, mütləq izləyin. Belə videoların davamı üçün də ekranı bəyənin, kanala abunə olun, yorum yazmağı unutmayın. Sağ olun, salamat qalın. Adios, amigos, bye bye. Sən də sağ ol, brat. Sağ ol. Gəldiyin üçün çox sağ ol. Düzü mən gəlmişəm. Səmədin studiosundayım. Qarabağ Azərbaycan. Nəysə, bitdi. Sağ ol. Sağ olun, salamat qalın.